Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Tofiq Bəhramov adına Respublika stadionunda fəhlə bədbəxt hadisə nəticəsində ölüb. Qafqazın foyaya istinadən xəbər verir ki, tavanın çökməsindən sonra arenanın təmirinə cavabdeh olan pudratçı ərazidə bərpa işləri aparmaq istəyərkən fəhlələrindən biri yıxılaraq ağır yaralanıb. Xəstəxanaya çatdırılan 1968-ci il təvəllüdlü Sumqayıt şəhər sakini Suldus Şükürov orada vəfat edib. Faktla bağlı Nərimanov rayon prokurorluğunda araşdırma aparılır, hadisə yerindən fotoları təqdim edirik.